işlərdir. Ümumiyyətlə, salam kəsmək məsələsi və ya kimdənsə çəkindirmək bu məsləhə məfsədəyə bağlı şeydir. Əgər onların islahı üçün, məsələn, ağlanmaları üçün o səbəb ola bilərsə, hə. Amma yoxsa salamı kəsməklə, siz orada çoxsuz, bunlar azdır. O salamı kəsməklə, əgər doğrudan da bunların azğınlığı, düşmənçilikləri, arada olan soyuqluq və s. daha çox artacaqsa, salam kəsilməsə daha yaxşıdır. Çünki xüsusən də o yerlərdə ki, yəni, fitnədən uzaq olan qardaşlar çoxdur. Onlar azdırlar, küçüksdür. Hələsində hələ hər yanda demək olar belədir. Bir dənə Göyçayda ola bilsin ki, bəlkə fərqlidir. Bir iki dənə yerdə eşitmişəm. Amma belə hər yanda belədir. Hara gedirsən, istər başın özündə, istər regionlarda. Hamı deyir ki, qardaşların 90-95% sabitdir, əvvəl necə indi deyilə. 3-4 nəfər ayrılır. Belə olan halda, təbii ki, indi mən tanımıram onları. Baxmaq lazım həmin insanların halları vəziyyətlər. Amma ola bilsin ki, o insanlarla əlaqəni kəsməmək, biraz qanayıb qarışmaq, biraz ünsiyyət, ola bilsin onların islahına səbəb ola bilər. Ona görə bu salam kəsmək və bu qəbildən olan şeylər məsləhə məqsədəyə bağlı olan şeylərdir. Aydındır. Ona görə indi hər bir halda öz halınızı siz daha yaxşı bilirsiniz. Sonra bu qarıqdaşlar, kimlər, onları daha yaxşı tanıyırsınız. Ona görə də hərəkət edin. Əgər onların doğrudan da silahı üçün bu fayda verərsə, ev etməz. Amma bu fayda verməyəcək isə, əksinə, ünsiyyət. Çünki ola bilər ki, sən salamı kəsəsən, təmiz ayrılsınlar, daha da düşmənçilik, daha da soyuqlu əmələ gəlsin. Elə öz zəlalətlərində də qalalar. Amma bir də var, ünsiyyət olanda, ola bilsin sən artıq nəsiyyət eləmək üçün qapı açıqdır. Ola bilsin, hasansa bəlkə peşmançılıq gələr, gəlib sənə nəsə bu barədə bir sual verər, soruşar. Çünki qapı açıqdır, aydındır. Amma bu halda təmiz qapı bağlanır və insan qalır zəlalətində. Yenə də deyirəm, hər bir halda vəziyyəti özünüzü daha yaxşı bilirsiniz. Amma qayda budur ki, belə məsələlər məfsədə, məsləhəyə bağlı məsələlərdir. Əgər faydası varsa, olsun. Yoxsa zərər daha çox olacaqsa, onlar üçün olmasa yaxşıdır. Artıq o addım atmışıq, yəni ki, onlarla söhbət eləmişik, gözləmişik, kifayət qədər, suallarımız vermişik. Bu sualım ölçəndə, qardaş gələ qarşınız deyək. Belə haldan qoyunca. Demişik ki, həmin cəmatı, cəmatı tərk eləmək. Bəndə müəyyən işin yalanları var, cəmatı gəldi, dağıtdı. Yəni, o 2-3 nəfər qalanlar o sevgi ilə, o dillər ki, biz o sevgi ilə. Öyle fayda verir. Yəni, bunlar demiyorlar ki, bizi də yaxşı tanıyırlar. Yəni, bizim də başımıza burada nələr gəlir, nə qədər bizi incidirlər, bizi də yaxşı tanıyırlar. Əgər onların sizə zərərləri yox idisə və fitnələri yox idisə belə, normal adəli öz fikirlərində salamı kəsməmək daha yaxşı olur. Dəvət eləyirlər. Hə? Dəvət eləyirlər. Dəvət edirsiniz. Ona görə deyirəm ki, hər halda o vəziyyəti siz daha yaxşı bilirsiniz. Hər bir halda elə eləmək lazımdır ki, yəni... Amma belə məsələn eləmək lazım deyil ki, ola bilsin qardaşlardan kiminsə, onlardan kiminsə əlaqəsi var. Ola bilər, qohumudur, tanışıdır, əlaqəsi var. Bu əlaqəsi olsun, hətta həmin əlaqədən istifadə etmək. İstifadə etmək də olar, məsələn... Onlardan ki, məsələn, nəsiyyət etmək istəyəndə həmin qardaşın onları nəsiyyət edə bilərsiniz, aydındır. Çünki insan da ola bizim bugün belədir, sabah peşman olar. Yəni, nə qədər qardaşlar olub biz belə şəxsən tanıdıqlarımızdan o fitnənin, söz söhbətlərinin əvvəlində o fikirdə idi, indi həm də demirlər. Sadəcə olaraq problem nədir? Problem odur ki, o fitnədə, fitnəyə ilişib qalanlar ki var, onlara baxırsan, elə hara gedirsən, hər yanda eyni səhnəyə görürsən. Ya əxlaqdan zayıf, ya da ağıldan kəm olanlardır. Yəni, belə baxırsan, çox qəribə adamlardır. Yəni, baxırsan, əxlaq yerində, ağlı yerində, normal adamlar, yəni, əksər hallarda, yəni, o fitnəyə düşməz və ya o fitnədə ilişib qalmaz. Sadəcə olaraq, deyirsiniz, fitnə elə bir şeydir ki, necə alimlər fitnəni selə bənzədirlər. Fitnə gələndə, necə ki, sel gələndə kəndə baxmır ki, yaxşı ev, pis ev, yub hamısını aparır. Fitnə də belədir, yəni fitnə tək şərli insanlara toxunmur, xeyirli insanlara da toxunmur. Lakin ümumən fitnə, bizim üçün müsibət olsa da, xüsusən də dinimizdə fitnə,
Amma yenə də quq, çünki fitnə məsələn insana bəla gəlir. Bir müsibət gəlir. Başına bir fitnə gəlir. Sən bilmirsən bu nə üçün? Çünki bu qeybi məsələdir. Yəni Allaha nisbətdə bu fitnə nə üçün sənin başına gəldi? Bu sənə nisbətdə bu qeybdir. Sən bunu bilmirsən. Yəni biz bilirik ki, insan başına müsibətlər gələ bilər, insanın günahlarına kəffarə ola bilər. İnsanın başına müsibət gələ bilər. Onun bu dünyada etdiyi hər hansı bir günahının dünyada cəzası olur. Allah o insan yolunu azanda, düz yoldan çıxanda Allah Subhanahu taala bir müsibət gətirir başına kətdə yola qaytarsın. Əgər belə olsa qul üçün bu nemətdir Allahdan. Hər bir halda sən bunu bilmirsən. Bu Allahdan sənin üçün imtahandır, günahlarına kəffarədir. Yolundan çıxmısan, yolva qaytarmaq istəyir. Hər hansı bir cəzadır, bəladır. Sən bunu bilmirsən. Yəni sənə nisbətdə bu nədir? Hər bir müsibət, hər bir bəla, fitnə belədir. Bu başqa məsələdir. Amma məsələ budur ki, bu cür fitnələri, müsibətləri, bəlaları qul necə qarşılamalıdır? Çünki bu sənə nisbətdə qeybdir. O pərdə arxasını bilmirsən, nə üçün gəlib? Və həmçinin bilirsən ki, bu Allahdandır. İndi qul bu bəlanı, bu fitnəni, bu müsibəti necə qarşılamalıdır? Məsələ budur. Yəni sənə düşən nədir? Məsələ budur. Sənə düşən budur ki, qul belə halda Rəbbinə qarşı ədəbli olmalıdır. Rəbbinə qarşı ədəbli olmalıdır və başına gələn müsibətdə yalnız öz nəfsini qınamalıdır. Şəri Allaha nisbət etməli deyil, öz nəfsinə nisbət etməlidir və bir də o şeyin xeyrini Allahdan istəməlidir. Çünki bizim şər gördüyümüz nə qədər şeylər var ki, bizim üçün xeyir. Allah Subhanahu taala buyurur ki: "Və əsə ən təkrəhu şeyən və huva xeyrun ləkum." Sizin şər gördüyünüz bəzi şeylərdə sizin üçün xeyir var. Yəni, bəzi şeylər var ki, sonra şər görürsünüz, halbuki o sizin üçün xeyirdir. Və ayənin davamında Allah subhanahu taala ki, siz bilmirsiniz və lakin Allah bilir hər bir işin həqiqətini. Ona görə bu məsələlərdə qul Rəbbi ilə yəni, müamələsi yaxşı olmalıdır və Rəbbi barədə gözəl zəndə olmalıdır. Ona görə məsələn fitnə, məsələn Peyğəmbər sallallahu aleyhi və səlləm başına gələn fitnələrdən birisi ifk hadisəsi. Təsəvvür et ki, kişinin zövcəsi barəsində şəhərdə söz-söhbət yaranır. Peyğəmbər sallallahu aleyhi ve sellem zövcəsi Ayşə anamız barədə ifk hadisəsi. Böyük fitnə idi. Amma Nur surəsindəki ayəyə bax. Allah Subhanahu taala ayədə buyurur ki, məna ilə, yəni bu hadisədə ifk hadisəsini ki, siz fitnə bilirsiniz. O fitnədə sizin üçün xeyir var. Xeyir nə idi? Təsəvvür et bu fitnə ilə Mədinə münafıqları möminlərindən ayrıldı. Fitnə həm də süzgəc rolunu oynayır axı. Məsələn, bu fitnədə subhanallah şəxsən mən, yəni şəxsən tanıdığım, yəni illərlə, elə qardaşı 10 il tanıdığım insanları mən indi bildim ki, tanımamışam. Yəni, təsəvvürlə ki, yəni, elə dəhşətlər. Və bəzən insan belə şeyləri görəndə, bəzən belə şeyləri yox, elə şeyləri görürsən ki, hətta bu fitnədən gedir söhbət. Məsələn, mən bəzi hallarda həm dedirəm ki, Allahım, bizim səhvlərimizi belələrindən təmizlədim. Bizim səhvlərimizi belələrindən təmizlədim. Vallahi, elə birisinin bizim cəmaatın içərisində olmağındansa, elə qoy o kənar olsun, sən elə cahillərdən kimisə ibadətə dəvət edib, yeni bir qardaş qazanmağın daha xeyirdir. Bu bir. İkincisi də ki, məsələn, bəzən qardaşlar deyirlər ki, bəzi tələbələr də dəstəndə deyirlər ki, cəmaat parçalanır. Vallahi, cəmaat parçalanmıyor. Kim desə ki, cəmaat parçalanır, bu yalandır, bu böhtandır. Cəmaat həmin cəmaatdır. İstər Bakıda olsun, qardaşların ən çox olduğu yer, istər regionlarda olsun. Hara gedirsən, cəmaat elə həmin cəmaatdır. Sadəcə deyilən ki, bəzi insanlar cəmaatdan ayrılır. Bu parçalanma deyil. Elə bir cəmaat, məsələn, faiz hesabı götürək, 100%-dir, hə? 95%-i qalıb yerindədir, 5% ayrılıb. Sən deyə bilmərsən cəmaat parçalanır. Cəmaat həmin cəmaatdır, 5% ayrıldı. Necə ki, bundan qabaqki fitnələrdə ayrılmamışdı, təkfir fitnəsində. Məgər təkfir fitnəsində kimlərsə bizdən ayrıldı, o fitnə gəldi, səhvlər təmizləndi də, süzgəcdir. Kimlər ki ayrıldı, onda biz dedikmi ki, cəmaat parçalandı? Yox, biz dedik ki, cəmaat təmizləndi. Bu da həmin məsələdir. Cəmaat həmin cəmaat. Sadəcə olaraq kimlərsə ayrılıb. Ona görə onlara nəsihət edəndə demək lazımdır ki, cəmaatıdır. Çünki cəmaat rəhmətdə ayrılıq əzabı. Və cəmaatdan ayrılan halı, sürdən ayrılan quzun halına oxşur. Sən həmin cəmaat.
Yəni təsəvvür elə ki 10 il bundan qabaq, 15 il bundan qabaq. Nəinki 10 il, ümumiyyətlə sələfi əqidə nədir? Bunu öyrənəndən bu günə hansı əqidəni daşımışıqsa, hansı əqidəyə dəvət etmişiksə, həmin əqidənin üzərindəyik. Bu əqidə elə bir şey deyil ki, gündə bir dənə əqidə dəyişəsən. Bazardan aldığın nar deyil ki, evə gətirdin, açdım, yaxşı çıxmadı, aparım, qaytarım. Bu mənim əqidəm deyil. Hansı ki, bu əqidə ilə qiyamət günü mən aləmlərin Rəbbi olan Allahın önünə çıxacam. Bu əqidəmə görə sənə mən hesab vermirəm. Bəzən elə bil, belə məsələn, danışırlar ki, elə bil ki, sən gedib kiməsə hesabat verməlisən. Sənə yox, mən bu əqidəmə görə Rəbbimə hesabat verəcəm. Sən kimsən? Bu, bunlara çatmır. Bundan problemi budur. Yəni, fitnə insanı görürsən ki, gözünü bağlayır. Nə insanın ağlını əlindən alır. Nə sual verirlər, cavab verir. Abdullah ibn Məsud deyir ki, hər suala cavab verən məcnundur, ağılsızdır. O adam ki, hər suala cavab verir, onun ağlından şübhə edir. Sələflər deyərdilər ki, وَإِذَا أَرَدْتَ أَنْ تَعْرِفَ دِينَ الرَّجُلْ فَانْدُرُ اِلَى الْسَانِ Əgər bir kişinin dinini bilmək istəyirsən, son dilinə bax. Ona görə Fudal ibn İyad deyir ki, əsl fəqih odur ki, ona Allah qorxusu danışdıra və Allah qorxusu da susdura. Yəni, danışanda Allah qorxusu ilə danışa, susanda da Allah qorxusu ilə susa. Daha nəfsinə görə yox. Budur, yəni, əlhamdülillə, cəmaat həmin cəmaatdır. Elə 10 il, 15 il bundan qabaq kim idisə, elə həmin cəmaatdır, həmin tələbələrdir. Heç kəs heç nə dəyişməyib. Sadəcə oyundur, belə hoqqa da çıxarıblar, elə öz hoqqalarına da özləri getdilər. Dua edirək ki, Allah subhanahu taala kim ki onlardan layiqdir, haqq yola yönəlsin. Və səlam. Allah sizin elinizə bərəkət versin. Allah qorusun sizləri. Elə də dedik ki, ya qalın cəmaatla. Bəli. Mən sizə deyim ki, yəni bizə heç bir dəyişiklik yoxdur. Yəni yüksək idi, bir şeyimiz var. Ya qalın ya da ki, tərk edin. Son sözümüz Hətta bizdə bəzi regionlar var. Bir dənə Göyçayda belə eşitmişəm, başqa yeri bilmirəm, düşünsəm. Deyirlər ki, fitnədən uzaq sabit qardaşlar azdırlar. Hətta elə yerdə belə onlar cəmaat, çünki fitnə sabit qalıb, təsəvvürlə ki, məsələn, bir kənddir, 30 nəfər ibadət əhli var. O 30 nəfərdən biri bu fitnədə sabit qalsa, haqq üzərində və 29-u azsa, o 29-u var, o cəmaatdan ayrılır. Çünki o tək olsa da cəmaat. Necə ki, əsərlərdə gəlir. Abdullah ibn Məsud deyir ki, cəmaat nədir? Cəmaatdir, sayını ölçülmür. Cəmaat olur ki, sən haqq üzərində qalasan, hətta tək olsan bilir. Və həmin o adam var, o ki, haqq üzərindədir, o cəmaatdir. Və ondan ayrılan 29-u cəmaatdan ayrılan, o sürüdən ayrılan quzunun qoyunun misalındadır. Və o tək olan rəhmət üzərindədir. Çünki əl-cəmaatu rəhmə və əl-firqatu əzəb. Cəmaat rəhmətdə ayrılıq əsab. O tək var, o rəhmət üzərindədir. Və cəmaat odur. Cəmaat sayını ölçülür. Amma buna baxmayaraq Allah həmd olsun ki, bizdə elə bu fitnəyə götürsək, elə cəmaat elə həm haqq üzərində qalanlar oldu, həm də elə say etibari. Həm keyfiyyət, həm də kəmiyyət cəhətindən. Eyni şeydir. Fikir verir qardaş. Bu ümumiyyətlə fitnədə necədir? Məsələn, gəl əvvəlinə qayıtsaq. Məsələn, elə fərz elə ki, məsələn, bu cəmaatdır. Düz gedir. Sırat-ı müstəqim düz gedir. Bu cəmaat gedir. Həyatda enişi var, yoxuşu var. Bir fitnə dalğa gəldi. Həmin cəmaatdan uşaq ki, 5 nəfər, 10 nəfər çıxdı oradan. Getdi o tərəfə. Bir neçə ildən sonra bir qismi bu tərəfə. Amma həmin cəmaat düz gedir. İndi həmin məsələ, həmin cəmaat öz yolunda düz gedir. Yəni, məsələn, mən sənə sual versəm ki, tutaq ki, 5 il bundan qabaq, 10 il bundan qabaq ki, halınla, indiki halın arasında nə fərq var? Deyəcəksən, heç nə. Bunu biz özümüzdə bilirik axı. İnsan kimisə Allah da bilər, öz-özünə Allah bilməyəsək ki. Həmin əqidə, həmin etiqad, həmin əməl, həmin əxlaq. Amma, subhanallah, baxırsan, hələ heç nə yox, əqidə, mənhəcə, hər şey qoy qoraq, əxlaq dəyişir. Əxlaq dəyişir. Danışıq tərzi dəyişir. Yəni, əgər fitnə sənin əxlaqını dəyişdirsə, sən danışıq tərzini dəyişdirsə, deməli, sən dəyişirsən. Yəni, öz nəfsində axtarmalısan o problemi.
bir haftaya gelirdim. Şimdi yani bu fikirden görmeyenler ağırlıkla bir haftaya yani. Yox, mən o mənada deyirəm ki, biz belə praktikadan, vaqiyə deyilən şey var da praktika. Biz baxırıq, hara gedirik. Hələ bax, günəsində və regionlarda görürük ki, qardaşlardan sorub soruşdurlar. Görürük ki, qardaşlar deyir ki, axı, məsələn, cəmaatdan 2-3 nəfər ayrılıb. Deyirlər ki, onlar da, hələ laf heç bu fitnə olmasa da, deyirlər, fəhri başlı adamlar deyirlər. Biri deyir, türmədən, 10 il türmədən yatıb çıxandı deyir. Biri nə bilir, ağlı düzəməli işləmir. Bir yer var. Deməli, indi adını çəkmək istəmirəm. Belə söhbət əsnasında qardaşlar deyirəm ki, burada əsas fitnəni qaynadan kimdir? Deyirlər ki, filan kəs. Deyirəm, o kimdir? Deyirlər ki, təsəvvür edə, elə ki, qardaş, ibadət əhlini qoy kənara, qəsəbənin cahilləri ittifaq edib ki, o ağıldan kəndir, onda çatmır. Qəsəbənin cahilləri bunda ittifaq edib. Yəni, bunu demək istəyirəm. Baxırsan, əxlaqdan zay, nə dediklərini bilməyən, bu belə adamlardır ki, bu fitnəyə elbəki düşüblər. Ona da sələflər deyərdilər ki, fitnədə öndə olmaqdansa, xeyirdə arxada ol. Düşüblər fitnədə önə, qabaxa. Son nədir? Bu silahlı insanlardır. Bunların haddəsi, o silahı baxanda baxa düşünür. Bu ki, bu müdafiə edənlər var. Hansı ki, onlar, üzr istəyəm, onlar iki növdür. Ümumiyyətlə, bugün kim ki bu fitnədə dəvətçi adı altında, elm tələbəsi adı altında bu fitnədə fitnə əhlini, fəsad əhlini müdafiə edir güvəşi, bunlar iki növdür. Və tanıyırıq da, yəni havadan demirik. Elə onların, bunu elə onların özləri də bilir. Yəni hətta gedib iki dənə sual versəz, indi deyəcəyim şeyi biləcəksiniz ki, elə belədir də, belə də olub. Onlardan bir qismi kimlərdir? Elə doğrudan da əvvəlindən bu etiqadda olub. Misirə gedəndən elə bu etiqaddadır. Və ya biri Saudiyada olandan bu etiqaddadır. Yəni, tutaq ki, 8 ildir elə bu mənhəcdədir. Sadəcə olaraq onlar fürsət gözləyirdilər. Çünki onlar bilirdilər ki, bunlar çıxsalar, yəni, məsələn, bizdə sual çıxırıq. 8 ildir sən bu əqidəni daşıyırsan özündə. Niyə çıxmamışdın ortaya? Fürsət gözləyirdin. Çünki doğrudan da sən ixlas sahibi sənsə, sən təkdə olsan, haqqı bağırmalısan da, haqqa çağırmalısan, tək də olsan. Cəb baxmalı deyilsən ki, mən desəm qəbul edəcəklər, etməyəcəklər. Bunlar nə edirdilər? O bir fitnələr təzə başlayanda dərsim bir yazı olmuşdu. Kol dibində gizlənən, dırnaq arası dəvətçilər üzə çıxdı. Bax, onlara deyilən söz idi. Tülkü kimi gizlənmişlər kolun arxasında, fürsət gözləyirdilər. Siz gördülər ki, filan kəs başladı. Bu artıq onlar üçün qafa açdı, fürsət oldu və belələr azdır, onu deyim ki, belələr azdır, yəni 2-3 nəfər elə əvvəldən bu fikirdə olublar, fürsət axtardılar, o da tapdılar, yəni fitnə ilə dəvət meydanına gəldilər, fitnə ilə dəvətə başladılar və onlardan ikinci qismi kimdir, həmin o tələbədir, nə bilim, dəvətçidir, nə deyirlər, ikinci qismi kimlərdir, onlar kiməsə görə əqidələrini dəyişənlər. Və biz onları tanıyırıq. Təsəvvürlə ki, bu fitnə ortaya çıxanacaq, insan bugün bidətçi gördüyü adamın dərsindən ayrılmırdı. Bugün hansı ki bidətçi görür, onun dərsindən ayrılmırdı əmin şeyxlərin. Və sənin, mənim bugün üzərində olduğumuz əqidə mənhəcin üzərində idi. Niyə? Çünki bu fitnələr bizdə təzə başlayır. Axı, Saudiyada, Misirdə var idi oxunlar yanında və həmin o tələbələr, bu fitnəyə düşənləri təcrihçi, həddadı adlandırırdılar. Və lakin onlar bilmirdilər, ağıllarına gətirmirdilər ki, bizdə bu fitnə çıxar və sevdiyi canı, cigəri bu fitnəsində başda gedər. Və fitnə ortaya çıxanda gördü ki, filan kəs, yox, bu mövqeydədir. Və həmin gecə insan neynədi? Bütün əqdəsini dəyişdi və keçdi şəxsə görə. Və biz tanıyırıq onları. Şəxsə görə əqdəsini dəyişdi. Şəxsə görə. Şəxsə qorxaya görə yoxsa nəyəsə görə. Bəziləri çox qaribə şeylər deyirlər. Bəziləri məsələn deyiblər ki, əgər biz onun yanında olmasaq, deyəcəklər ki, biz dövlətin əleyhinəyik. Nə ilə ölçürlər haqla batili. Belə əcaib şeylər gördük. Yəni təsəvvürlə bu tələbədir bu sözü deyən. Sən öz nəfsini islah edə bilməmsən,
cemaatı nəfsi silahda nə dəst deyəcəksən? Cemaatı nə dəvət edəcəksən? Belə də tanımlar olur. Hə. Səbəblər çoxdur orada. Səbəblər çoxdur. Maddiyyat səbəbi var və ya sən demişkən, çünki orada bəziləri var ki, onlar bilirlər ki, tələbələrin içərisində onlar heç nə edə bilməyəcəklər. Yəni elm yox, bir şey. Baxdılar ki, bu bir tərəfdə heç kəs yox. Mən keçsəm, onların dediyini desəm, hamı mənə əl çalacaq. Yəni o tərəfdən ucaldıb qoyacaqlar dağ başına. Hansı ki cahildir. Cürbəcür yəni səbəblər oldu. Amma məsələ budur ki, indi biz qəliblərə girmirik. Yəni səbəblər müxtəlifdir. Lakin zahirdə olan budur ki, onlar iki qism idilər və onlardan ikinci qismi lap biabır. Hər iki qismi də biabırçılıqdır. Çünki birinci qismi neçə illərdir bu əqidədəsən, niyə bunu izhar etmirsən? Fürsət gözləyirdi. İkinci qismi də ki, bu əqidənin daban-dabana ziddinə olub. Sadəcə görəndə ki, filan kəs bu əqidədə bu mövqeyini tutub, çaşıb qalıb və həmin gecə əqidəsini dəyişir. Dünənəcən dərsindən ayrılmadığı şeyhləri həmin gecə tərk edir və indi də deyir ki, bidətçidir. Məsələn, 6 ildir bidətçidən faydalanırdı, onda elm tələbinə tezdən başlar. Demək ki, mən 6 ildir elm tələb edirəm. Çünki 6 ildirsən və ya 5 ildirsən, bidətçinin yanında elm tələb edirsən. Çünki indi bidətçi görürsən. Deyin ki, mən indi noldan başlayıram. Artıq biz deyək ki, sən tələbə deyilsən. Çünki zəlalətdə olmuşsan, hər şey tezdən yığmalısan indi. Və yığdıqları bu da nə etməlisən, silib atmalısan. Amma bu formada olurlar. İki qrupdur, bəziləri belə, bəziləri belə. Yəni, səbəbləri gətirdik, əvvəl onlar necə olublar, o qəsəbədə düzgün söhbət. Bəli. Şəxsən bizdəki, o bizdən aralananlar var. Hər bir işin üzvünü fərman dərs verir. Onlar dərsə gəlməyənlər. Hər dəfə deyirik ki, bax, sabah dərs var, bax, sabah dərs var. Neçə il deyirik, onlar bir dəfə də olsun dərsə gəlməyənlər. Yəni, məsələn, elmlə əlaqəsi olmayan, elm tələb edəməyən. Bizdəkilər böyük. Yəni, gəlib o qaydaları öyrənmədilər. Gəlib o çəkmələrdə, məsələn, Fərman bizə deyir ki, belə bir şey gəlir, müsəlmanın arası, ehtiyatda olur. Dedi ki, belə-belə bunlarda sifətlər var, aydın deyil. Yəni, o qardaş bizə dərsləri bir-bir başa salırdı ki, belə bir şey var, ehtiyatda olur. Ancaq onlar o dərsə gəlmədi. Onlar dedi, yox, şeyx, budur söz, şeyx nə dedi, olur. Baxıcan, sən bir dərsin var, 5 dəqiqə dərs qoysan, o əzbər verəcək. Ancaq bir dəqiqə bir misal dərs qoysan, o əzbər verəcək. Bu var, o vatan da biri, amma əli sahəsindən, mən deyirdi, başda əlgə biləm, mən başda ondan da. Nədən? Amma əli sahəsindən. Bizim özüm də bilmələ lazımdır, çünki mənə lazımdır. Ondan qabaq şey nə lazımdır. Heç kəsə lazımdır. Hətta Fərman qədəş deyəndə ki, bəs bir Fərman qədəş deyəndə ki, yəni, sənə lazımdır, heç o mən tam bilmirəm başına yaxın. Baxırsın ki, yəni, bilmədiyi şeylər nə qədər, gətir bu əzbər. Yox, bunlar hamısı bir sən bəhanələrdir. Sadəcə olaraq bir sən, o bizdə bir misal var, əgər konkret bilmək istəyirsə nədir, o deyir, aşığın sözü qutarandan nanaynana yedir, həmin misaldır. O adamın artıq sözü qutarmışdır, çünki o adam elm tələb etmirdi. O adam elm tələbəsi deyil. Bu adam deyə bilərsən ki, vaxtıyla Mədinə Universitetinin məzunu. Universitet məzunu ola bilərsən sən. Bakı Dövlət Universitetinin məzunu, nə bilim, Moskva Universitetinin məzunu, Mədinə Universitetinin məzunu, məzun ola bilərsən. Amma elm tələbəsi olmaqdan gedirsən. O adam elm tələbəsi deyildi. Elm tələb etmirdi. Ona görə artıq danışmağa mövzu da yox idi. Bu təkfir məsələləri də o şey sönmüşdü. Hə. Aşığın sözü qutardı, fürsət düşdü ələ. Belə doğrudan da danışmağa həris idilərsə, qardaşlar, əgər mövzu təbdi, bidət, bidətçilərdirsə, gəlsə, mən sənə danışmağa 50 dənə mövzu verim. Danış, gecə gündüz. Danış Quranilərdən, sufilərdən, əşarilərdən, maturilərdən, rafizilərdən, təkfirçilərdən, ateistlərdən. Doludur bizdə. Özünə yalancı peyğəmbər deyəndən tutmuş, nə istəyirsən? Niyə danışmırlar? Təsəvvürlə, son 2 ildə hər hansı bir bidətçi barəsində danışan görmüşsün onları, sən əsli bidətçiləri tərk eləmsən, hansı ki, sən və mən ittifaq eləmişik ki, o bidətçidir, sələflərin içərisində bidətçi axtarsan, bu xavarizlərin vəsfidir. Xavarizlər təkfir, təkfir deyirdilər, kafir, müşrik. Əsli kafirlər, müşriklər tərk eləmişdilər və işləri müsəlmanlar deyil. Hmm.
Peygamber sallallahu aleyhi ve sellem onları belə də vəsf eləmişdi. Demişdi ki, onlar bütə ibadət edənlər tərk edib, işləri müsəlmanlarla olacaqdır. Bunlar da həmin şeydir. Əsli bidətçilər tərk ediblər. Sələflərin arasında bidətçi axtarır. Nə oldu? Yəni, bugün Azərbaycanda Amman Risaləsi barədə danışmağa ehtiyac yoxdur. Nə oldu? Bugün Azərbaycanda İbrahim Ruhiyyəli barədə danışmaq lazım deyil. Belə danışansan, danış ətəxadan, danış pirlərdən. O qədər danışmaq adamlar var ki. Aydındır, danış da onlardan. Şirk nədir, bidət nədir? Və salam. Ola bizim sözün bu da... Həmin aşıqın salındır. Çünki söz qutarıb danışmağa, yaxşı onu deməsəydi, onda nə deməli idi? Çünki bütün mövzular elə o tipli mövzulardır da. Onda belə çıxır ki, bunu danışma, onu danışma, bunu danışma, danışmaq nə mövzu qalacaqdır? Bir neçə buna bax, bir dərs var, hələ baxdım. Elərsə nə qədər bir alimlər var, onları deyib, camaatlara soxmağa ehtiyac yoxdur. Aydın məsələdə. Deməli, kim dəyişir? Kim əvvəlki dediklərinin əksini deyir? Bəs, biz də bunu deyirik. O bizim dediklərində də yer yoxdur, uzaq deyəcəm ki, o sahabə gəlirlər, bir hədisi danışırlar, sahabə qalxıb qəzəllənir, bir yalan danışır, o başlayıb bir hədisi danışırlar, sonra belə deyir ki, kim bilirsə danışsın, bilmirsə desin ki, doğrusunu Allah deyir. Bilməməyin özə bir eləmir, bilib bilməməyi, boğanına alıb yox deməyin özə bir eləmir. Bu adamdan... Dəfələr nəsə eşidirdir ki, məncəsən deyir, başqasına sual verəndə, başqasına deyir ki, belədir, deyir ki, o xataydır, sualın cavabı belədir, ancaq ki, yəni, mən adım olmasın, daha belədir. Deyir ki, bu vaxtında qarşı alınmadır, buna da göz yumurlar, buna qarşı inatdırlar. Əhl olmalıq şey o, biz əhli kimi tanıdır. Tam mı ona çağırır, bəli, onun başına yıxılır. Bir nəfər çıxarsın. Yəni, hikmətdən belə lazımdır. Valla, axı, mən, əgər mənə sual versənsə bunu, mən ümumiyyətlə bizdə tələbələrlə mənim əlaqəm olmuyor. Elə o olsun və ya başqası. Tələbələrlə mənim əlaqəm olmuyor. Yəni, təsadüf məclislərdə görüşəndə belə görüşürüz. Mənim heç bir tələbənə əlaqəm olmuyor, heç bir. Hətta bu son hadisələr, yəni bu iki ildə bu fitnə başlayanda qardaşlar fərman gülüb, qardaşlar, qardaşlar özləri mənə WhatsApp nömrəmi tapıb yazıblar mən Misirdə olanda. Hətta o qardaşlarla Abbaqırda əlaqəmiz olan idi. Ondan sonra, yəni hətta Bakıda olan qardaşlarla, belə az-azıq bir az əlaqəm olan qardaş Abdurrahim olub, belə tələbələrlə mənim əlaqəm olub. Aydındır. Amma ola bilsin de orada səbəblər olub, məsələn, elə şeylər olub ki, məsələn, tutaq ki, belə deyil, fitnə bəzi şeylərə həm də üzə çıxarır. Yəni, məsələn, ondan qabaq bəzi şeylər olurdu, bir nəfər vardı yox. Ümumiyyətlə, orada bir neçə adam var. Yəni, insan fərqinə varmır. Çünki hər şey normaldır. Məsələn, elə, bu fitnədə elə adamlar çıxdı ki, üzə. Biz elə bilirdik ki, ərəb dinini bilir, elm tələbəsi, şəxsən mən özüm. Bu fitnələrdə ortaya çıxdı, sən demək ki, bu ərəb dinini də bilmirmiş. Aydındır, ərəb dinini də bilmir. Sən demə yazdığı, topladığı kitablar hamısı türkcə, rusca tərcümə kitablardan imiş. Məsələn, bu fitnələrdən qabaq mən bunu bilmirdim. Bilmirdim. Aydındır, görsən fitnə nəyi üzə çıxarır? Aydındır, fitnə yəni nəyi üzə çıxarır? Ona görə fitnədən qabaqki vəziyyət ilə, fitnədən sonraki vəziyyət fitnənin elə, belə deyək də, müsbət yönlərindən birisi budur. Müsbət yəni ki, bizə nisbətdə, cəmaata nisbətdə ki, insan tanıyır kim kimdir. Dünənləri bir yerdəyəm, qardaş danışır ki, dəxil, filan kəs fitnəkarlardan biri maşında bir başlayıb sənin qeybətli eləməyə, yəni mənim barəmdə. Deyir, buna demişəm ki, qardaşın qeybətini eləmə də. Deyir ki, o bidətçidir, onun qeybətini eləmək olar. Mən də deyir, dedim ki, yaxşı. Və öz yerlərində yaşayan, yaşadıqları yerdə məscidin imamını buna misal göstərib. Deyib, bu, məsələn, həmin məscidin imamının, indi mən qeybətini eləsəm, olar olmaz, deyib, olmaz. Deyib, onun olmaz, amma bunun olar. Təsəvvür edirsən, yəni əsli bidətçinin, deyir, qeybətini olmaz. O düzgün deyil. Bu nəinki sələfin mənhəcidir, bu ümumiyyətlə mənhəcdir. Bu ümumiyyətlə belə bir analoq olmayan mənhəcdir.